Səlxan hansı dostu Səlxan çox istəyirsə, övladının adını Əbülfəz qoysun. Çünki o mənim arzum idi. Deyirlər ki, Əmican, sən fəxr elə ki, sizin Sərxan kimi oğlunuz var idi. Mən də dedim ki, var idi, yox, denən var, yenə də var, o ölməyibdi. O şəhid olsa da, o mənim gözümdə, ürəyimdə yaşayır, yaşayacaq. Sərxan İslamoğlu Əliyev 1998 yanvarın 16-sında Sumqayıt şəhərində anadan olub. Uşaq vaxtlarından cəsarətli bir uşaq olubdur. O 2004-cü ildə Təfəkkür liseyinə daxil olub. 9-cu sinifə kimi Təfəkkür liseyində oxuyubdur. Sonra da 13 nömrəli tam orta məktəbdə oxuyubdur. Sərxan Əliyev 2016-cı ildə də hərbi xidmətə çağrılıb, aprel döyüşlərində iştirakçısı olub, orada da ayağından xəsarət almışdı, yaralanmışdı. Dəfələrlə biz onun yanına getmişdik. Yəni o gözündə qorxu yox idi onun heç vaxt. Elə həmişə o sözü deyirdi ki, cənab prezidentimiz, Ali Başkomandanımız irəli əmri versə, get bu düşmənləri məhv edərdik. Həmişə bu sözləri o həmişə deyirdi. Həmişə bu sözləri eşidirdi ondan. Yəni bu çox vətənpərvər idi. Bəli, şəhid Kərbəlayı Sərxan hələ yaşı çatmayan vaxtlardan, ona məktəbə verilən pullardan o mənim üçün bir cənamaz almışdı. Analar günündə mənim üçün hədiyə bir cənamaz almışdı qardaşından birlikdə və sonra onun yaşı çatan vaxtları özü də başladı ibadət eləməyə, qardaşı da özü də. Düzdüyündə əskərlikdə bilirsiniz, o vaxtlarda çox imkan verilmir, amma namazların da qılıb və gələndən sonra da birbaşa biz ikimiz ana bala öndə o arxada mən ibadətlərimizi edirdik. Oruç tuturduq, iftara bir otururduq. Demək olar ki, əhiyyə gecələrini bir yerdə keçirirdik. Mən aşura günlərində ehsanlar hədiyyə qoyardım, halva çalardım, aparıb meçidə verərdi, paylayardı. Və Sərxanın bir xanım Zəhrə haqda mərsiyəsi var. O mərsiyə qulaq asarsa çox sinə vurardı. Və deyərdi, ana görə hansımız çox sinə vururuq. O qədər eşqi yüksəkdir İmam Hüseynə, Əhl-i Beytə, xanım Zəhrəyə. Sallallahu aleyhi Fatimə, sallallahu aleyhi Fatimə, sallallahu aleyhi. Və biz 2019-cu ildə qərara gəldik ki, ikimiz bir yerdə ana-bala Ərbəyinə gedək. Demək, biz Məşəd ziyarətinə, oradan da Ərbəyinə getdik. Demək olar ki, o 3 günlük yolda biz o yolu bir gün yarıma getdik, dincəlmədən.
Və o qədər kömək elədi o gedən zəvvarlara, bizlə gedən zəvvarlara, çantalarına su verirdi. Hətta bir şey mən xatırladım, çox susuz idi. Dedi ki, ana, su istəyirsən, mən də susuzlamışam. Dedim, hə, mən də su istəyirəm. Və o götürdüyü suları paylayırdı, sağa sola, sağa sola. Axır dedim ki, oğul, bəs sən susuzsan, heç olmasa sən də iç, sonra sudan paylayarsan. Dedi, ana, əsas odur ki, mən su istəyənlərə suyu verim, sonra içərəm. Bax, belə oğul idi Sərxan. Bayrağa bürünərək Kərbəlada özünə şəhidlik arzulamışdı. Və Sərxan, demək, bir ilin tamamında da Ərbəyin günü şəhid oldu, arzusuna çatdı. Generalımız Polat Həşimov şəhid olan vaxtı, onlar Sumqayıtda yaşayır. Qardaşına birlikdə getmişlər, onun dəfnində iştirak eləmişlər. Sonra da hərbi komissarlığa gedib sabahsı günü. Könüllü olaraq orada ərizə yazmışlar ki, yəni müharibə olanda bizi xahiş edir ki, çağırasız. Sərxanın özü də baş atıcı olubdu. Sentyabrın 21-də çağırdılar. Çox sevinə-sevinə, gülə-gülə. Qardaşına bir yerdə getdilər. Bir həftə təlimindən sonra 27-ci müharibə başlayan vaxtı Sərxan həmin o müharibələrə qatıldı, 44 günü müharibədə. Tez-tez mənlə əlaqə saxlayırdı, danışırdı. El olurdu ki, birdən gördüm, bir-iki gün danışa bilmirdi, əlaqə olmurdu. Sonradan mən də həqiqətən narahat olurdum. Sonra özü gördüm ki, rəng edir. Çünki o elə bir oğlan idi ki, harada da olsaydı o, yəni vaxt tapıb atası ilə əlaqə saxlayardı. Yəni o cəsarətli oğlan idi. Mən Şəhid Sərxanla ara sıra danışırdım. Çünki Sərxan özünə telefon aparmamışdı və mən danışanda, soruşanda ki, oğul, mənə niyə zəng vurmursan? Mənə deyirdi, ana, mən birdən ikiyə başqa nömrə ilə sənə zəng vurmamışam. Atası gələndə atasının telefonundan əlaqə saxlayırdıq. Çox gözəl əhval ruhiyyədə idi, çox yaxşı idi, yeməyimiz deyirdi, içməyimiz, çox yaxşı baxırlar bizə, yəni narahat olmayan da, heç nədən körlüyümüz yoxdur, hər şey çox gözəldir. Ruh yüksəli, yüksək səviyyədədir, döyüş qabiliyyəti çox yüksəkdir. Rəşidli ordumuz işğalda olan torpaqlarımızı azad etməkdən davam edir. Mən o qədər sıxırdım ki, görüm nə isə bu uşaqdan bir şey çıxar, bir məlumat versin, necədir. Elə bir dəfə deyirdi ki, deyirdi ata, elə bir ordumuz var ki, yəni bizim ordunun qabağında başqa bir ordu tab gətirə bilməz. Bir dənə irəli əmri verərlər. Babanın sözləri bu olurdu. Qorxu da yox idi. Bizim necə dəfələrlə getmişdim mən yanına. Ağdam istiqamətində idi. Düşmənlə üz-üzə idi. Özüm də görürdüm, yəni çox yaxın bir məsafədə idi. Deyirəm, bəs sən heç qorxuza, deyir atam, düşmən kimdir ki, mən ondan qorxam. Çox cəsarətlə danışırdı, həqiqətən də. Yəni, özüm də belə deyirdim ki, yəni, Sərxanda belə cəsarət var. Deməyəsən, mən heç xəbərim yox imiş ki, mənim evimdə bir qəhrəman yetişir. Bizim ondan xəbərimiz olmayıbdır. Şəhid Sərxan döyüş vaxtlarında çox qəhrəmancasına döyüşüb. O haqda bizə bir videosu da çatıbdı, onun döyüşlərdə iştirak etməyi. Və o, yəni suşetə baxanda ona hər bir şey düşür. Amma qeyd etməliyəm bunu, çox təəssüflər olsun ki, düzdür, vətən uğrunda medal ən üstün medaldır. Vətən uğrunda medal və Füzulinin azad olunmasına görə medalı olub. İnşallah ki, mən əminəm ki, doğru qərar verilər, şəhidin orderi, digər medallar da tərtib olunur. Çünki şəhid ona layiqdir və onlarla düşməni, hətta erməni zabitinin beynini dağıdaraq qəhrəmancasına şəhid olub. Hərbi komissarlığa yaxınlaşdım, dedim, bunlar iki qardaş könüllü gedir.
Yani bunları olar ki bir yere salasınız. Orada mənə dediler ki herenin öz işi var. Yani bu hərbi biletdə yazılanlarla əlaqədə olaraq Sərxan başlatıcı olub dəskərlikdə. Neçə dəfələrlə təltif olunubdu 2016'da. Ona görə dedi ki, hərəsinin öz işi var. Bunlar da eyni düzdür. 21 ikisi bir yerdə getdi, amma fərqli yerlərə getdi. Sərxan qusardı en asayil hərbi hissəyə. Böyük qardaşı İlham Əliyev də Pirişgüldəki en hərbi hissəyə getdi. Sonra da onlar elə gedib döyüş başlayan vaxtı, ayın 27-si. İkisi də Füzuli'de olubdu, istiqamətləri başqa istiqamətlərdə olubdu. İlham yaralanan vaxtı, böyük oğlum, Sərxanın heç xəbəri yox idi. Elə o zəng gelir ki, ata İlhamdan nə xəbər? İlham da zəng gelir ki, ata Sərxanın nə xəbər? Bab elə iki qardaş bir-birindən çox narahat idilər. Sərxanın məndən xəbəri yox idi. Mənim isə Sərxandan biz bir-birimizdən xəbər almaq üçün ancaq atamızla əlaqə saxlayırdıq ki, Sərxan nətərdi? Sərxan da zəng eləyəndə ən birinci mənə soruşurdu ki, İlham nətərdi, nə inir, nə iş görür? Elə mən də məlumat verdim ki, bəs məsəl üçün İlhamla danışanda deyirdim, İlhamla danışmışam. Sərxanla danışanda deyirdim, Sərxanla danışmışam. İndi bir ata olaraq həm fəxr eləyirdim ki, 44 günü müharibədə mənim oğlanlarım iştirak eləyir. Yəni bunların da bir izi var. Bir tərəfdən də bir ata olaraq ürəyimdə yəni ağır bir hisslər keçirdim ki, hər bir şey ola bilər. Yəni mən özüm 90-cı illərdə iştirak eləmişəm müharibədə. Mən o vaxtı, mən bu vaxtı çox fərqli bir şey idi. Mən o vəziyyətləri bilirdim, görmüşdüm. Hər bir şeyə mən hazır olmalıydım. Kərbəla əhlisəniz yol deyibdir Sərxan Ucalan əhdi nəfər yol deyibdir Sərxan Kərbəla əhlisəni yol deyibdir Sərxan Ucalan əhdi nəfər yol deyibdir Sərxan Zəng elədi, belə çox, necə deyim sənə, heç mən onunla neçə dəfələrlə əvvəllər telefonla danışanda zat belə çox şey danışmırdı. İndi görürüm ki, bu uşaqda nəsə belə bir cəsarət, necə bir sevinc, hə, belə bir şey var ki, hər şey əladır ata, heç nədən narahat olmuyor. Hə, dedim, bəs Sərxan namaz zat qır, dedi, ata inanırsan başım elə qarışıqdır ki, iki gündə mən namaz qıla bilmirəm. Yəqin indi şərait olmayıb, ağır döyüşlərin vaxtında. Axırıncı danışığımız onda oldu. Ayın 6-sı, 7-si dəqiq yadımda deyil. Axırıncı danışmış, anası gillə də danışmışdı. Həmin mənlə danışandan sonra anası gillə də danışmışdı. Çox təsirləndim. Ürəyimə damdı ki, bu Sərxanın son danışığıdır mənlə. Çünki axı Sərxan mənə demişdi, həqiqətən də o heç vaxt heç kəsin telefonu ilə mənə zəng vurmazdı, danışmazdı. Ana necəsiz, nə var, nə yox, özünüzə yaxşı baxın, atadan müğayət ol, qardaşımdan nə xəbər var, Türkan bacım necədir? Bu kimi sualları məni çox həqiqətən narahat elədi və mən çox təsirləndim ki, heç olmasa mən o səs yazmalarını yaza bilsəydim kəş. Çünki mən həqiqətən hiss elədim ki, o son danışığıdır və ondan sonra zəng vurmadı. Dedim, heç olmasa bunların ikisindən biri geçsin. Və yaxud da Sərxan və yaxud da İlham. Fikirləşdim ki, İlham ailəlidir, Sərxan getməyi məsləhətdir. Ancaq ikisi də dedi ki, yox, biz iki qardaş ikimiz də getməliyik. Son görüşümüz elə orada oldu. Oradan özüm yola saldı. Çox belə üzümdə sevinç var idi deyim. Belə ümidlə danışırdı ki, gedirik düşmənləri məhv eləməyə. Baba elə, elə bil ki, bu əmin idi ki, bu 44 günlük müharibə olacaq, biz qalib gələcək. Bax elə, çox sevincək, çox. Deyəsən ki, ay bir gözləri dola, bir nəysə ola ki, ha, bəs mən gedirəm, hər şey ola bilər. Heç nə. O elə bil ki, nə bilim, elə bil gedirdi istirahətə, baba elə, sevimsini, kədər,
yox idi onun sifətində. Deyəm, sifətində bir kədər var idi, yox. Sevinç. Mən onun gözlərindən də oxudum. Əlbəttə ki, vətən müharibəsiydi, şiddətli vətən müharibəsiydi. Mən hər şeyi fikirləşirdim. Şəhid ola bilər də, itkin ola bilər də, yaralı gələ bilər də, qəhrəman kimi özü gələ bilər də. Yəni, mən bunların hamısına hazır idim. Biz atasıyla söhbət eləyərkən də mən həmişə deyirdim ki, biz hər şeyə hazır olmalıyıq. Çünki bu şiddətli vətən müharibəsidir. Biz bilmirik necə ola bilər. Və son ayın 18-də artıq qohumlar yavaş-yavaş gəlib gedəndə və hamı, hər kəs gələn deyirdi qurban demişəm, mən belə çox təəccübləndim ki, gələn elə deyir qurban demişəm. Mən özüm dedim ki, yox, mən özüm ömrümün axırına qədər qurban kəsəcəm evladıma. Siz deməyin. Hə, bu kimi şeylər belə xəyalımdan keçdi. Sonra ayın 20-si idi, son günü idi. Demək, ayın 19-u idi. Mən artıq başlayırdım narahat olmağa, ağlayırdım. 19-u mən tövbə namazı qıldım və çoxlu sayda istiğfar etdim. Əlim açdım Allahın dərgahına, dedim, ya Rəbbim, ya Rəsulallah, özüm vermişsən. Mən almamışam, satılmır ki, alam. Özüm bilən məsləhətdir və mənim övladım gəlirsə qəhrəman kimi və şəhid kimi gəlsin. Mənim övladım itkin olmasın. Və ayın 20-si şəhidin xəbəri gəldi ki, artıq gəlib apara bilərsin. Sərxan! Sərxan! Kimdi deyirəm qərkədə bu sinə vuran var? Bu sinə vuran var idi səncərdə duran var. Bu sinə vuran var idi səncərdə duran var. Ərbəyin eşqi ilə hər gün döynürdü qəlb. Ərbəyin eşqi ilə hər gün döynürdü qəlb. Məzarında rahat yat qardaş, məzarında rahat yat qardaş. Getdin öz vəsliyinə, yoxdur daha heç dərd. Getdin öz vəsliyinə, yoxdur daha heç dərd. Məzarında rahat yat qardaş, məzarında rahat yat qardaş. Əkbərə, əsğərə, mehman oldun ay qardaş. Əbəlfəz eşqi ilə qurban oldun ay qardaş. Məzarında rahat yat qardaş, məzarında rahat yat qardaş. Anadın haqqı ay Sərxan halalın olsun. Gözlərindən axan hər yaş halalın olsun. Allah deyir, səbr etməlidir bəndə, nə qədər də bəndə əziyyət çəksə, nə qədər mənim üçün çətin olsa da, anayam, bilirsiniz, ana üçün çox çətindir, ayrılıq bir həsrəti var. Biz inşallah ki, əbədiyən bir yerdə olacaq. Nə qədər mənim üçün çətin olsa da, o qədər də qürur vericidir mənim üçün. Çünki gedən vaxtları iki qardaş mənə zəng gəldi, dedilər ki, hansı birini geri qaytaraq istəyirsiniz? Mən dedim ki, bilmirəm. Çünki seçim arasında qaldım. Biri ailəli, biri subay. Ana üçün çox çətindir onu seçmək. Və mən qəbul etdim. Mən bunu qəbul etdim. Çünki Sərxan çox qeyrətli, qürurlu, imanlı, qorxmaz, ölümün gözünə dik baxan oğlu idi. Və Sərxan bu dünyadan çox axirətini istəyirdi. O arzusuna çatdı. Mən onun qarşısında nə deyə bilərəm? Sərxan Kərbalaya yola düşəndə mənə qismət olmadı. Sərxana qismət oldu. Getdi qaydanda. Mən dedim, inşallah gələn il birgə gedərik o Kərbalaya. Biz də ziyarət eləyərik. Sərxan şəhid olsa belə, yenə də biz inşallah Kərbalaya yola düşəcəyik. O da bizlə gedəcək. Nəinki o bütün şəhidlərimiz. Mən qardaşımla fəxr eləyirəm.
həmişə də fəxr eləyəcəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İnanın ki, mən şəhid haqda danışanda o qədər hisslər dolur mənim qəlbimə. O qədər rahat oluram. Allah şahiddir, şəhid şahiddir. Çünki onun saysız hesabsız möcüzələri, onun yuxuları. Mən şəhidin bir iki dənə yuxularından demək istəyərəm. Şəhidin demək ilk günləri idi, şəhid olmuşdu. Həm də onu qeyd edim ki, şəhidin məclisləri, demək şəhid olan günü, ərbəyin günü, şəhidin səhv eləmirəmsə 3-7-si idi. Demək olar ki, sallallahu əleyhi sallamımızın, peyğəmbərimizin mövlud gününə düşmüşdü və həmin günü balaca qardaşı yuxuda görmüşdü ki, çox gözəl bir ağ tortdur, bəzədilmiş və o tort hissələrə bölünüb, qardaşına deyib ki, qardaşım, sizlərin adınızı bura yazmışam, qeyd etmişəm. Və ondan sonra bizim ürəyimiz bir nə isə istəyir yemək və biz onu yemək istəmədiyimizdə kiməsə yuxusuna girib, deyir onu aparın, anamla atam yesin, içsin. Çox-çoxdur şəhidin möcüzələri, yuxuları və mən sonda bir yuxunu demək istəyirəm. Biz bu il ərbəyində olanda tanımadığım bir xanım, ilahiyyatçılığı oxuyan xanım yorularkən ərbəyin Beynül Hərəmində deyir, oturmuşdum, bir anlıq dedim ki, yorğunluğum çıxsın, gözlərimin acısı çəkilsin. Deyir, mən buna yuxu deməzdim, deyir, mürgüləmişdim. Deyir, gördüm ki, İmam Hüseyin Hərəmi tərəfindən bir ordu gəlir. Bir ordu gəlir və o orduda öndə bir oğlan var, hərbi paltarında. Azərbaycanca mərsiyə deyir və sonra ərəbcə deyir, ərəbcə mərsiyə deyir, sonra Azərbaycanca deyir, hansı qürurun belə heyəti var, şiyələrin Həzrəti Əbbası var. Deyir, mən baxdım ki, sinəsində Sərxan yazılıb və yaralıdır. Bəli, şəhid Sərxan sinəsindən yaralanıb və orada da bir xanım var, çarşafda, uzun çarşafda, əlində də bir çəliyi. Deyir, deyirəm ki, bu nədir belə, kimdir bunlar? Deyir, həmin xanım deyir ki, bu şəhid ərbəyinçi şəhiddir, mən onu bu dəstəyə başçı seçmişəm. Deyir, deyirəm, yaxşı, bəs onda siz kimsiniz? Deyir, deyirəm ki, mən də bu ordunun rəhbəriyəm. Mənə həvalə olunub bunlar. Həmd olsun Allaha. Çünki şəhidin tanımadığı kimsə, yəni şəhidi görməyərkən yuxusuna girib və o haqda məlumat vermişdi. Hüseyn kimdir? Hüseyn kimdir? Hüseyn bir imtihan verdi. Hüseyn kimdir? Hüseyn oğlun cavan verdi. Hüseyn kimdir? Hüseyn İslam'a can verdi. Hüseyn kimdir? Məriz bir dinə qan verdi. Hüseyn kimdir? Hüseyn hər dərdə dərmandır. Hüseyn kimdir? Adında qüssə var, qəm var. Canımız sənə qurban olsun, Hüseyn. Həqiqətən də Hüseyn kimdir? Adında qüssə var, qəm var. Hüseyn kimdir? Əlində qanlı pərçəm var. Hüseyn kimdir? Canında ismi əzəm var. Hüseyn kimdir? Hüseyn vardırsa aləm var. Məktəbdə, bağçada şəhidin adına olsun, Şəhid Əliyev Sərxan adını olsun. Sonra bizim küçələrimiz var. Mən istəyərəm ki, şəhidlər hamısı şəhiddir. Hər kəs bir adları var. Şəhiddir 18 yaşdan generala qədər. Allah bir ad verir, o da şəhid, dəyərli bir adını şəhidə verir. Mən istəyərəm, gözəl küçələrdə olsun şəhidlərimizin adını. Heç kəs unutmasın, daima yaddaşlarda qalsın. Ana üçün nə lazımdır? Ancaq
bu kimi şeyler. Prezidentimizden, Ali Başkomandanımızdan, mən oğlum, mənim ailəm olsun, heç vaxt narazılığımız olmayıb. Narazılığımız da olan deyil. Bizim dəyərli ilahiyyatçılarımız, Hacı Raminə, Hacı Şahinə, bütün mümin, qeyrətli mümin oğullara, sizlər də onlara daxil olmaqla hər birinizə, əziz mümin bacılarıma, bizim mümin müəllimələrimizə, ilahiyyatçılarımıza çox sağ olun, təşəkkür edirəm ki, onlar bu iki ildə bizə dəstək oldular, yanımızda oldular. Allah hər iki dünyada hər birinizdən razı olsun. Əbədi yoxluğuna dözməyə məhkumdur anam, isti gözyaşlarına sözməyə məhkumdur anam, qəbrinə tər çiçəyi düzməyə məhkumdur anam, beləcə tanrıdan imdad eyləyibdir Sərxan. Sənə el sevgisi ölkə barından gələcək, Kərbaladan yol alan Tanrı varından gələcək. Alqışın göy xəzəri dalğalarından gələcək, bir dəniz ki səni fərhad eləyibdir Sərxan.